Son dəqiqə. Erməni xüsusi təyinatları döyüşdən imtina edir. Videonu maksimum şəkildə bəyənib fikirlərinizi yazmağı unutmayın. Erməni dıqaları bu tərz videolara dislike atır. Ermənistan Milli Təhlükəsizlik Xidmətinin xüsusi təyinatları Azərbaycana qarşı döyüşə getməkdən imtina edir. Mətbuat Azın məlumatına görə son günlər Ermənistanda xaotik vəziyyət yaranıb. Belə ki, İrəvanda əsas müdafiə qüvvəsi olaraq döyüşlərə qatılması gözlənilən erməni xüsusi təyinatları açıq şəkildə müharibədən çəkinir. Döyüşdən qaçanlar barədə sərt cəza tədbirləri görülür. Onlara cinayət işinin açıldığı, bəzilərinin təcridxanada işgəncələrə məruz qaldığı deyilir. Qarabağda müharibə başlayandan bəri İrəvandakı gizli xidmətlər artıq 3000-ə yaxın fərarini müəyyən edib. Barələrində axtarış elan edilən şəxslərə vətən xəyanətində ittiham olunurlar. Xüsusi təyinatların Qarabağda döyüş meydanından qaçmasının pərdəarxası məqamlarda məlum olub. Ehtimal edilir ki, bir neçə ay əvvəl Milli Təhlükəsizlik Xidmətinin rəhbəri təyin edilmiş 29 yaşlı Arqişti Karamyan məhz bu səbəbdən işdən kənarlaşdırılıb. Baş nazir Nikol Paşinyan buna görə Karamyanı bağışlamayıb və onu dərhal vəzifəsindən uzaqlaşdırmaq qərarına gəlib.